senden yar, sana yar, şikayetim var yar. Keçirdiyi son müşavirədə dövlət başçısı İlham Əliyev Respublika istimaiyyətinə çağırış elədi. O, bir sıra sahələrdə məmur özbaşınalığının olduğunu, vətəndaşların incidildiyini etiraf elədi və dedi ki, belə hallarla üzləşənlər şəxsən onun özünə müraciət etsinlər, məktub yazsınlar. Diqqətli izləyicilərin yadına düşər İlham Əliyev belə sözləri təzə vəzifə başına keçəndə 2003-cü ildə də tez-tez deyirdi. O zaman indikindən fərqli olaraq bir çoxlarında bu çağırış inam yarada bilirdi. Buna görə İlham Əliyev hara gedirdi, onu uzun-uzun şikayətçi dəstələri müşahidə edirdi. Hətta elə olurdu ki, Astara sakini özünü Gəncəyə çatdırıb, bura səfər edən prezidentə şikayət məktubu verirdi. Zaman o zaman idi ki, İlham Əliyev xalqla təmasdan indiki kimi çəkinmirdi. Cəmaatın içində olurdu və bu da imkan verirdi ki, məmurların zülmün əlindən təngə gələn adamlar ona şəxsən məktublarını çatdırsınlar. Sonra neft gəlirləri kəllə çarxa çıxdı, şikayətlər də görünür İlham Əliyevin zəhləsini çox tökdüyündən, belə səhnələr aradan qalxdı. Hər halda mənim yadıma gəlmir ki, sonuncu dəfə İlham Əliyevə şikayət məktubunu şəxsən kim təqdim edib. İndi neft gəlirləri azalıb, bununla yanaşı hökumətin də dayaqları zəifləyir deyə İlham Əliyev xalqla təmas yaradıb, canıyanan obrazını yaratmaq istəyir. Şikayətləri şəxsən mənə yazın deyir. Xəbəriniz olsun, belə şikayətin birini onun çıxışından sonra ASTV-nin Ağanisə Sultanova adlı əməkdaşı Facebookda yazdı və reaksiya heç bir gün çəkmədi. ASTV-nin ictimai-siyasi proqramlar baş redaksiyasının əməkdaşı olan bu xanım Facebookunda İlham Əliyevə müraciət etmişdi ki, mətbuat günü ilə bağlı təltif olunacaq jurnalistlər siyasına onun adını yazmayıblar. Bu işi isə Mətbuat Şurası və ASTV rəhbərliyi qərəzlə görüb. O, bu ədalətsizliyi aradan qaldırmaq üçün prezidentdən kömək istəyirdi. Bir də təkrar və aydın formada şikayətin məzmunun çatdırım. ASTV-nin həmin o əməkdaşı şikayətlənirdi ki, o İlham Əliyevdən mükafat almaq istəyir, amma televiziyanın rəhbərliyi buna mani olur. Xanımın şikayətinin mürəkkəbi qurumamış, o ikinci bir statusunu Facebookda bölüşdü. Xanım nalə çəkdi ki, yazdığı şikayətə görə ona təzyiqlər başlayıb və yəqin ki, avqusta onu işdən qovacaqlar. Belə, indi təsəvvür edin ki, bu adam İlham Əliyevə 8 köynəyə yaxın olan bir yerdə, ASTV-də işləyir. Xüsusi bir problemi də qabartmır. Deyir ki, mənə mükafat verin, sizi daha yaxşı tərifləyim. Amma buna görə onu işdən qovurlar. Bir anlıq düşünün ki, adi vətəndaş, polis, məhkəmə özbaşınalığından prezidentə şikayət eləsə, onu hansı aqibət qarşılayacaq? Bunu təsəvvür eləmək sizə çətin görünürsə, mən kömək edərəm. Artıq belə bir fakt bizə məlumdur ki, Sovet dövründə olduğu kimi dövlət orqanlarının şikayətləri ilə dəng edən adamları dəlxanaya salırlar. Təxminən 5 il əvvəl bu cür hadisəni qəzetlər yazmışdı. Naxçıvanda Vasif Talıbovdan İlham Əliyevə şikayət edən Ələsgər adlı cəbhəçi həkimi tutub Bakıda dəlxanaya salmışdılar. O zaman beynəlxalq aləm mətbuat səs-küy salmasaydı, Ələsgər həkim orada ömrünün sonuna qədər qalacaqdı. Ələsgər həkim təəssüf ki, tək deyil. Yeri gəlmişkən o artıq vəfat edib, Allah rəhmət eləsin. Bəli, o tək deyil. Bugün Azərbaycan həbsxanalarında şərlənərək saxlanılan insanların günahı bəyəm İlham Əliyevin nəzərinə ölkədəki problemləri çatdırmaq deyildimi? Mövzunu yekunlaşdırmaq üçün bir faktı da deyim. İşdir, birdən dövlət başçısının çıxışından həvəslənib ona şikayət məktubu yazmaq istəsəniz, yaxşı götür-qoy edəsiniz. Azərbaycanda polis qədər ictimai qəzəb oyadan başqa bir təsisat çətin ki olsun. Bu barədə mənimlə razısınızmı? Polis faktiki olaraq Azərbaycanda insanlara qan uddurur, döyür, söyür, təhqir edir. Bütün dünya buna etiraz edib İlham Əliyevə şikayətlənərkən, onun cavabı belə olmuşdu. Mən polisi cəzalandırmayacam. Bəli, Azərbaycanda şikayətlərin olmasını İlham Əliyevdən çox istəyən başqa biri yoxdur. O doğrudan da istəmir ki, bizim odlar yurdunda bir nəfər də şikayətlənsin. Amma bu istəyini reallaşdırmaq üçün o problemlərin həllindən çox şikayətçilərin ağzını bağlatmağı üstün tutur. Şikayətlənən adamın ağzından vurur ki, kiri. Bir dəfə İlham Əliyev Azərbaycanda internet azaddır, kim nə istəyir yaza bilər deyəndə dostumuz Seymur Həzinin bir reaksiyası olmuşdu. O da demişdi ki, düzdür, Azərbaycanda internet azaddır, kim nə istəyir yaza bilər, amma Azərbaycan polisi bandıda deli internetdən də azaddır. Xoşa gəlməyən şeylər, tənqidlər yazanı onlar vurub öldürməyə, şərləyib tutmağa daha çox azaddılar. Xülasə, İlham Əliyevin kimin şikayəti var şəxsən mənim özümə yazsın bəyanatı ilə kimlər azacıq rahatlıq tapmışdısa, o adamlar bizi bağışlasın ki, illüziyalarını dağıtdıq. Amma bunda bizim günahımız yoxdur. Axı, lap qədimdən deyiblər, acı həqiqət şirin yalandan yaxşıdır.
Acı həqiqət isə odur ki, Azərbaycanda əksər ciddi şikayətlərin mərkəzində prezidentin şəxsən özü durur. Onu isə şikayətlənməklə nə rəhmə gətirmək mümkündür, nə də yerindən tərpətmək. Bəs nə etməli? Özünüz nə etmək lazım olduğunu yaxşı bilirsiniz. Mənim tövsiyəm isə sadədir. Nə yalana inanın, nə də yalanı malalayın. Qalanı isə asan məsələdir.